Sırada bir sujetimiz var. Bizim tamaşaçılarımız da baktı, bu haqda yazırlar, mən de mesajlar gəlir, görürəm. Sujetdən bir qədər sonra oxuyarıq onu. Parkinson xəstəliyi və Azərbaycanda Parkinsondan əziyyət çəkən insanlarla bağlı sujetimiz var. Baxaq. Uşaqlığımızın ovçu primi Allahverdi Yolçuyev. Kadrlarda gördüyünüz əllərinin əsməsi hansısa yeni obrazı deyil. Bu, onun daşıyıcısı olduğu xəstəliyinin əlamətidir, Parkinson. Sinir sistemi xəstəliyi olan Parkinson ilk növbədə hərəkətlərə təsir edir. Əməkdar artist deyir ki, onda xəstəlik sadəcə iki barmağının əsməsi ilə özünü biruzə verib. Səhnədə mane olur. Film məclisləri aparırdım, mikrofon tutanda əsir. Salvador Dali. Boks əfsanəsi Məhəmməd Əli, xalq şairi Musa Yaqub və Məmməd Araz da Parkinsonun cəngini aldığı məşhurlardandır. Xəstəlik beyində müəyyən neyronların tədricən ölməsi nəticəsində üzə çıxır. 50%-dən artıq olarsa bu neyronların itkisi, artıq biz hərəkət məhdudluğu, rigidlik görürük. Müəyyən insanlarda bu birinci əldə, hər hansı bir əldə əsmə ilə başlayır, simmetrik başlamır. Və tədricən digər ətraflara da bu əsmələr, tremor yayılır. Xəstəlik çox səbəbdən yarana bilər. Əsas isə genetik faktordur. Adicə bax, dəm qazının özündən də huşu itirən insanların bəzilərində müəyyən illərdən sonra Parkinsonizm sindromu ola bilər. Hələlik tibbdə xəstəliyin tam müalicəsi yoxdur. Parkinson əleyhinə müxtəlif qrup preparatlar vardır ki, bunları da xəstəyə təyin etdikcə həkimi baxır. Bu doza buna yarayırsa bu dozanı qəbul edir, bu doza yaramırsa tədricən dozalar dəyişdirilir, müəyyən onlara məşqlər aparılır. Bunların heç birinin bu xəstəliyin qarşısını ala bilmir və tədricən yenə deyirəm ki, xəstələrdə tam hərəkətsizlik yaranır. Allahverdi Yolçuyev deyir ki, xəstəliklə mübarizə üsulu kimi ən yaxşı vasitə cəmiyyət arasında olmaqdır. Dublajə gedirəm, nə bilim, çəkilişə gedirəm. Deyirlər ki, halım pis olar, deyirəm, olanda olacaq. Əksinə sosial nə iləsə məşğul olanda o tremor, əsmə zat, həyəcan bir az azalır. Bu cür xəstəliyi olan insanlar əksəriyyəti təcrid olmağı xoşlayırlar. Utanırlar əllərinin əsməyini, cəmaat nəsə baxıb nəsə deyəcək. Deyəndə də deysin, birinin əli əsər, birinin başı əsər. Ruhdan düşməyin. Mən öz gücümə inanıram, Parkinsona inanmıram. Bilirəm ki, nə vaxtsa mən bu bəladan saracağım. Mütəxəssislər bildirir ki, əvvəlki illərdə xəstəliyə 50 yaşından sonra rast gəlinirdisə, getdikcə xəstəliyin yaşı gəncləşir. Azərbaycanda Parkinsonizm mərkəzi açılsın, çünki o mərkəzdə, hər adı mərkəzdir, orada mərkəzləşdirilir. Rəqsi, qidası, filanı, idmanı, hərəkəti, ümumiyyətlə insanlar orada görüşüb bir-birinin dərdlərinin bölüşmələri ilə böyük bir müalicədir. Ən vacib şərtlərdən biri xəstəliyin vaxtında müəyyən olunması və lazımi tədbirlərin görülməsidir. Odur ki, ilkin əlamətlər hiss olunduqda həkimə müraciət etməkdə fayda var. Parkinson xəstəliyi ilə bağlı həm həkimlər danışdılar, həm görkəmli sənətkarımız, səhnə adamı öz fikirlərini bildirdi. Allahverdi müəllim neçə ildir bu xəstəlikdən əziyyət çəkir və qeyd etdi ki, bu insanlar, həm həkim də qeyd etdi, həm Allahverdi müəllim də qeyd etdi ki, bu cür insanlar üçün bir mərkəzlərin yaradılmasına ehtiyac var. Həqiqətən onların, yəni kimisə onlara yazılı gəlsin deyə yox, o insanların təkilənməməsi üçün, sosiallaşmaları üçün həqiqətən də buna ehtiyac var. Allahverdi müəllim də çox nikbin görünür, sakit görünür, mübarizə aparır və təslim olmur, belə də olmalıdır. Nə olursa olsun, heç dünyanın sonu deyil. Əlbəttə. Və əgər başımıza nəsə bir iş gəlibsə, artıq bunu qəbullanıb onunla yaşamağın bir yolunu tapmalıyıq.